Sizə deyim ki, həyatda mən bir 5-6 dəfə sevilmişəm, yəni vurulmuşam, bağlanmışam. Amiya mənim ən sonuncu sevdiyim olubdu. Özü də bilir. İncimir, bağışlayır məni. İlk dəfə mən orta məktəbdə oxuyanda sevdim. Sonra məktəbi qurtardım, inistuta gedim, birin inistutda sevdim və məktəbdəki unutdum. İnstitutu qtarana can biri sevdim gəldim işə düzəldim, orada da birini sevdim, institutdakını yaddan çıxartdım. Mənim ən yanğılı sevgili, sevdiyim vaxtlarım olub 2018-ci ildir. Elə sevdim. Elə bağlandım. Başım havalandı. Ondan ötürü özümü ona atdım. Dilimi fəraqət qoymadım. Sən mələmsən, səni heç kimə vermərəm dedim bütün ətrafım, yaxınlarım hamısı dedi ki, bu sevda baş tutmaz, əl çək. O hara? Sən hara? Dedim, ölsəm də əl çəkmərəm. Gəlib ala bilərlər, alsınlar əlimdən. Həbər də bu yaxınlarda yadınızdadır da, bu mətbuat azada da sızdı belə. 2 il davam elən bu sevgim 2020-ci ildə sona çatdı. Azərbaycan ordusu gəldi, vurdu, məni tępillədi, çıxartdı, desəm başqasının torbağını sevə bilmərsən. Bixt cehannam oldu da nəyinə. İlələdlər məni. Nəy var? Odu budu sevgimi öldü. Ba belə. Ba belə ol.